Mən Salmazadın Urlan, Azərbaycandan gəlmişim bu yarışa. Hərsa 20 nəfərli bir heyətlə bu yarışa qatılmışıq. Burada göstərilən diqqət qayğı, burada olan şərait bizi çox qan edir. Bu təlim məşq toplanışı uşaqlarımızın gələcəkdə inkişafı üçün böyük önəm kəsb edir. Biz sevinirik burada digər ölkələr, Bolqariyadan, Kazakistanla, götürək ki, Gürcistanla olan komandalarla bərabər məşqlərimizin keçməyi bizi çox sevindirir. Və inşallah ki, bu məşqlərin nəticələrin biz gələcəkdə uşaqlarımız böyüyəndə əlbəttə ki, görəcəyik. Bu bizi sevindirir, dostluq əlaqələri bizi daha da inkişaf elətdirir. İnşallah ki, gələcəkdə daha gözəl olacaq hər şey.